Bir de deyirəm. Qüvvənin təsiriyle ben dəyişdim yerini. F bu S nedir? A nedir? Mexaniki iş. A sinifi düzgün cevap vermedi. Ç ve B sinifi mexaniki iş cevap vermedi. İşi zamana bölsək, belli olacak ismi. Deməli uşaqlar, biz bilirik ki, A bölü P bize eli verir. En de güçlü, gücü var ise gücün ölçüleri. Her üç falan da cisimleri cezb eder, merkeze təsir eder. Hansı qüvvədir ki, yerə doğru yönələr? Uşaqlar, nədir suallar? Nedir bunun sebebi? Əslində qalanlar uşaqlar hər iki tamamda cazibə qüvvəsi yazır. Bu cazibə sahəsi. Yenə də eyni yazması deyə əlavə bir də sual verir. Əlavə suallar kimi verir. Var mı? Maddenin üç halı var, berk, maye hem de gazlar. Deyin mənə hansının molekulu sıxılar. Maddenin üç halı var, berk, maye hem de gazlar. Deyin mənə hansının molekulu sıxılar, yanasanı var. Uşaqlar, en rahat sıkılan maddenin hansıdır? Hansı maddenin molekülları aslında? Berk. Gazların kimdedir? Berk. Ancak burada her iki komanda size cevap verir. Berk, o zaman gaz verir.
Harika, sağ ol. Sonuncu sualdır. Pascal edip seçimi sahəyə bölünməli və hansı kütlədir ki, səhvə sığır o cismi? Bir də deyirəm. Pascal edip seçimi sahəyə bölünməli və hansı kütlədir ki, səhvə sığır o cismi? Ben burada bilmiyorum düz eləmişsə elədim. Hər iki komanda təzyiq yapmışdır. Numay haqqında dedi ki, güvən deyir. Bu sualın cevabı təzyiq kütləsidir. Cismi səhvə sıxan kütləyə təzyiq edir. Deyir ki, baxın, qüvvəni S-ə böləndə bir dəqiqə təzyiq edir. Ha,